Bugün qəhrəmanımız Əsəd Əsədlinin doğum günüdür. O, Qarabağ müharibəsində böyük qəhrəmanlıq göstərdi. Füzuli, Qubadlı, Cəbrayıl və Xocavənd istiqamətində gedən döyüşlərdə iştirak etdi və 21 əskərimizi döyüş meydanında mühasirədən xilas etdi. Bugün xalqımız qəhrəmanımızı sevgi və qürurla anır. Əsəd Vətən müharibəsinə hərbi əməliyyatlar başlayandan dərhal sonra könüllü olaraq qatılır. Torpaqlarımızı düşmən tapdağından azad etməyi özünə vəzifə bilir. Müharibənin ən son günlərinə qədər döyüşlərdə mərdlik göstərir. Xocavənd uğrunda gedən döyüşlər zamanı əsl qəhrəmanlıq nümunəsi göstərən Əsəd düşmənin tankını və onlarla əskərini məhv edərək mühasirəyə düşən əskər yoldaşlarını ölümdən xilas edib. Mənim oğlum çox vətənpərvər, öz şiirlərindən çox qeyrətli oğullardan idi, sayılıb seçilmiş evlatlardan idi. Valideynlərinə, ailəsinə hörmət eləyən bir oğul olub mənim oğlum. Çox bir başqa cür aləm olub. Deyim ki, ilahinin bir o qədər gözəl nimətini evimdə saxladım, o qədər bir dəyərli şəxsi evimdə böyütdüm. Allahın bir qonağın, bir mələkin evimdə böyütdüm, amma bunu dərk eləmədim. Əsəd şəhid olandan sonra bildim ki, Əsəd həqiqətən də Allahın ən gözəl mənə bəxş elədiyi bir nimət idi. Müharibənin son qutaran günü şəhid oldu Əsəd. Hər yerdə can yandırıb, döyüş yoldaşlarını tək qoymayıb, 21 döyüş yoldaşını xilas edib, mühazirəyə düşüblər, Əsəd onları girib xilas edib. Dostlar deyib, biz deyib, döyüşdən düşürdük istirahətə. Görürdük, Əsəd yoxdur. Əsəd haradadır, deyirdi, Əsəd Naxçıvan xüsusi təyinatlarına abratla döyüşə girib döyüşdən sonra. Sonra deyirdilər, qızdırması ola-ola deyir, yalvarırdıq ki, Əsəd, Əsəd gəl düş aşağı, qızdırmam var, istirahət elə. Əsəd deyir, qızdırması ola qoymurdu ki, komandir heyətinə deyək ki, onu birdən saxlayarlar. O səbəbdən, yəni ki, Əsəd qızdırmalı ola-ola döyüşə girib, çəkinməyib. Əsəd orta təhsilini Bakı şəhəri Nizami rayonu 229 saylı məktəbdə alıb. Azərbaycan Dövlət İqtisad Universitetinin Dünya İqtisadiyyatı Fakültəsinin məzunu idi. O nəinki savadı, tərbiyəsi, davranışı ilə müəllim tələbə heyətinin sevgisini qazanıb. Əsədli Əsədin xatirəsi daima bütün xalqın, eləcə də İqtisad Universitetinin xatirəsində yaşayacaq. Biz Əsədli Əsədin xatirəsinin əbədləşdirilməsi üçün, eləcə də İqtisad Universitetinin digər 42 şəhid məzununun xatirəsinin əbədləşdirilməsi üçün geniş işlər həyata keçiririk. Əsədli Əsədin və digər şəhidlərin adına auditoriyalar olacaq. Onların xatirəsinə artıq universitetin həyətində barelyef uzaldılıb və onun açılışı olacaq. Çox böyük, geniş tədbirlərimiz nəzərdə tutulur. Kitab hazırlanır şəhidlərimizin xatirəsinə. Əsəd Əsədli mənim ilk oğul nəvəm idi. Heç onun haqqında keçmişə danışmaq istəmirəm. Əgər keçmiş olsa, bugünləri şəhid məzumun diplomu verilməzdi. Azərbaycanda ilkdir ki, şəhid məzun olur, şəhid diplom verilir onun məzarı başında. Elə bir uca zirvəyə qalxdı ki, o uca zirvəyə qalxmaq hər oğul işidir. O ancaq şəhidliyə yaraşan zirvədir. Orada mənim balam qalxdı. 26 yaşını şəhadətin zirvəsində qeyd edən şəhidimiz Xocavəndin Füzulinin azad olunmasına görə, hərbi xidmətə görə birinci dərəcəli fərqlənmə və vətən uğrunda medalı ilə təltif olunub. Ölümü ilə ölümsüzlük qazanan və ali məktəb diplomu ilə şəhadətin ən ali məktəb olduğunu bir daha sübut edən şəhidimiz, şəhadətin mübarək.